Ey iman gətirənlər, çox zənnə gümana qapılmaqdan çəkinin. Şübhəsiz ki, zənnin bəzisi heç bir əsası olmayan zən günahdır. Bir-birinizin eybini, sirrini arayıb axtarmayın. Bir-birinizin qeybətini qırmayın. Sizdən biriniz ölmüş qardaşınızın ətini yeməyə razı olarmı? Bu sizdə ikrah hissi oyadar. Qeybət də belədir. Allahdan qorxun. Həqiqətən Allah tövbələri qəbul edəndir, rəhimlidir. Hücurət surəsi 12-ci ayə. Salam, xoş gördük sizə əziz tamaşaçılar. Haqqın dərgahı verilişində bugün qeybət və həsəd kimi ictimai və fərdi xəstəlikləri müzakirə edəcəyik. Qeyd etdiyim kimi, qeybət və həsəd ictimai bir xəstəlikdir, mənəvi bir xəstəlikdir və Qurani Kərimdə, Peyğəmbərimizin hədislərində həsəddən, qeybətdən Allaha sığınılır. Məsələn, Qurani Kərimin Fələq surəsində həsəd edənin şərindən Allaha sığınılır. Eyni zamanda Peyğəmbərimiz, həsəd etməyin, çünki necə ki atəş odunu yeyir, həsəd də insanın yaxşılıqlarını yeyir buyurub. Biz bugün bu məsələləri, qeybət və həsədi Azərbaycan İlahiyyatı İnstitutunun müəllimi, Azərbaycan Milli Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun əməkdaşı Aslan Həbibovla müzakirə edəcəyik. Aslan müəllim, qeybət və həsəd iki mənəvi xəstəlik. Əvvəlcə bunların tərifindən başlayaq. Yəni nədir? Qeybət biz nəyə deyirik? Həsəd nəyə deyirik? Bəzən çünki bu məfhumlar cəmiyyətdə görürsüz ki, bu məfhumların qarışdırıldığına biz şahid oluruq. Yəni insanlar biri haqqında danışır, deyəndə ki, qeybət deyir, yox, qeybət deyir, mən doğru olanı danışıram. Və ya başqa birində olan bir nəyəsə üstün xüsusiyyətə qarşı həsəd aparır, həsəd yaxşı deyil deyəndə deyir ki, mən həsəd aparmıram ki, mən olanı deyirəm. İslam sadəcə insanların iman yönündən mükəmməlləşdirilməsi üçün çalışmır. Axlaq baxımından da insanların daha mükəmməl olmasına çalışır. Yəni, bir müsəlman olaraq həm möhkəm imana sahib olması, eyni zamanda da gözəl əxlaqa sahib olmasını istəyir. Bu da fərdlər arasındakı münasibəti daha da yaxşılaşdırır və eyni zamanda cəmiyyətin möhkəmlənməsinə xidmət edir. Bu cür cəmiyyətin arasında, cəmiyyətdə xalqın, vətəndaşlar arasında, fərdlər arasında problem yaradan, daha sonra onlar arasında düşmənçiliyə səbəb olan xüsusiyyətlərdən ikisini biz bugün danışacağıq. Biri qeybətdir, digəri isə həsəddir. Qeybət ərəbcə bir kəlmə olub, uzaqlaşmaq, yox olmaq, görünməmək kimi mənalara gəlir. Amma terminoloji mənası isə bir insan haqqında onun olmadığı yerdə eşitdiyi zaman narahat ola biləcəyi şeyləri deməkdir. Yəni, o insan orada yoxdur, amma siz onun haqqında onun daha sonra onun eşitdiyində narahat olacaq, bundan kədərlənəcək, xoşuna gəlməyəcək sözləri danışırsınızsa, siz onun qeybətini etmiş olursunuz. Həsəd isə, həsəd bizim dildə paxıllıq mənasındadır. Bu şəkildə bir insanın, tərifi də belə verilir əxlaq ustadlarınca, bir insanın sahib olduğu mənəvi və ya maddi imkanların buna qarşı qısqanclıq və o imkanların ondan getməsini, özünə qayıtmasını, yəni ondan dəf olub ondan o itməsini və özünün ona sahib olmasını istəməkdir. Hətta bəzi ustadlar buna biraz da əlavə edirlər bu tərifə, bunu istəmək və bunun üçün cəhd göstərməkdir şəklində də tərif edirlər. O zaman biz qeybəti və həsədi əgər konkret olaraq desək, qeybət bir insan haqqında, onun qiyabında, onun olmadığı yerdə, onun əleyhində danışmaq, onun qüsurlarını ortaya qoymaq, həsəd isə sahib olduğu imkanları qısqanaraq, o imkanın onun əlindən, istər maddi olsun, istər mənəvi olsun, fərq etməz, bu imkanı onun əlindən getməsini və özünün buna sahib olmasını istəməkdir. Bir şey doğru qeyd etdiniz, bəli, cəmiyyətimizdə qarışdırılır. Xüsusən həsədlə qibdə bir-birlə qarışdırılır. Bəli. Qibdə isə burada bir tərifini versək, qibdə əslində xoş niyyətlə bir nəfərin sahib olduğu imkanlar, maddi və ya mənəvi imkanlardan özünün də sahib olmasını arzulamaqdır. Dalda qeybət edib
üzdə tənə vuran hər kəsin vay halına. Hüməzə surəsi 1-ci ayə. Eyni zamanda biz görürük ki, cəmiyyətdə qeybətlə iftira arasında da bəzi qarışıqlar olur. Hətta Peyğəmbərimizə də soruşublar bunu. Peyğəmbərimiz qeybət etməyin deyib. Deyiblər ki, ey Allahın Rəsulu, bizim dediyimiz xüsusiyyət onda varsa necə? Əgər yoxdursa iftira atırsan, əgər varsa qeybət edirsən. Yəni, bir insanın qeyd etdiyiniz kimi qeybində danışmaq, onun olmadığı yerdə danışmağa biz qeybət deyirik. Əgər bir qeybində danışırıqsa və onda olmayan bir xüsusiyyətdən danışırıqsa, bu da iftiradır. Çox gözəl vurulacaq, mənim. Həqiqətən də yəni, İslamda böhtan, iftira da böyük günahlardan sayılır və böhtan atanın daha sonra şəhadəti belə qəbul edilməz. İndi bu, təbii ki, bunlar bir-birindən ayrı xüsusiyyətlər, amma bir-birinə bənziyir. Və Allah Rəsulu çox gözəl vurulandınız, onu çox gözəl də izah edir. Əgər onda o xüsusiyyət yoxdursa, çünki verilişimizin girişində siz gözəl qeyd etdiniz, deyir ki, mən bunu deyəndə ki, qeybətlidir, mən olanı deyirəm. Onsuz da olmayanı demək, dediyiniz kimi, iftiradır. Söhbət olandan gedir. Yəni, burada önəmli olan nədir? Önəmli olan, insanda var olan bir xüsusun, yəni, əgər Allah bəlkə onun gizlənməsini istəyirsə, faş olmasını istəmirsə, siz onun o xüsusunu ortaya qoyub, bunu faş etməyinizdir. Onu kiçik, yəni kiçiltməyinizdir, alçaltmağınızdır əslində cəmiyyət içərisində. Bu əslində Aslan müəllim onu göstərir ki, mömin səmimi olmalıdır. Şübhəsiz. Yəni, birinə qarşı əgər bir fikriniz varsa, birbaşa ona deməlisiniz onu. Onun səhv hərəkətini görmüşsünüzsə, ona deməlisiniz ki, mən səndə bu səhv hərəkəti görmüşəm və bu hərəkət doğru bir hərəkət deyil. Bu, səmimiyyəti artırar insanlar arasında. Yox, əgər siz onun o xüsusiyyətini onun qeybində deyirsinizsə, onun olmadığı bir yerdə deyirsinizsə, səmimiyyət də azalacaq istər istəməz və cəmiyyət səmimiyyətsiz insanlardan ibarət olacaq. Və mən buna görə verilişin əvvəlində qeyd etdim ki, bunlar ictimai xəstəliklərdir. Yəni, mənəvi ictimai xəstəlikdir qeybət və həsəd. Aslan müəllim, qeybət və həsəddən bəhs elədik, onların nə olduğundan bəhs elədik və eyni zamanda ictimai bir xəstəlik olduğundan bəhs elədik. Yaxşı, bunun fəsadları nədən ibarətdir? Biz bunun səbəblərini də əslində baxmalıyıq ki, niyə insan qeybət edər, niyə həsəd edər? Əslində, bu və onun fəsadını onunla birlikdə paralel düşünmək lazımdır. Əslində, çox gözəl vurğuladır, mömin səmimi olmalıdır. Yəni, insan vardır, bir qüsuru var, amma öz qüsurundan xəbərsizdir. Yəni, bir səhvi var davranışında, hərəkətində və bundan xəbərsizdir. Siz onu düzəltmək mi istəyirsiniz? Yoxsa ya da cəmiyyətin dilində onun yayılmasını mı istəyirsiniz? Əgər düzəltmək istəyirsinizsə, yolu o deyildir. Yolu sizin qeyd etdiyiniz kimi bir səmimi bir mömin olaraq, mömin qardaşınıza, bax, sənin belə-belə bir qüsurun var, bunu düzəlt deməyinizdir. Ancaq bu şəkildə o düzəldə bilər. Yox, əgər cəmiyyət içərisində danışırsınızsa, o gedib ona çatmadığı müddətcə, onsuz da bunu düzəltməz. Çatanda da ona nə şəkildə çatacağı da bəlli olmadığından daha böyük fitnələrə səbəb olacaq. Səbəblərə gəldikdə, baxın, həsədin ən böyük səbəbi əslində kin və düşmənlikdir. Yəni, insanın birinə qarşı bir kini varsa, ona qarşı bir düşmənçilik varsa, o onu həsəd, onun sahib olduğu şeylərə qarşı paxıllıq edər. İkincisi, təkəbbürdür. Bir insan özünü çox bəyənirsə, hər şeyin ən doğrusunu özündə axtarırsa, bu, başqalarındakı hər şeydə qüsur axtarmağa çalışar. Daha doğrusu, sahib olduğu hər şeyə onun orada, onun nədən onun var, bizim yoxdur şəklində baxar. Sonra, dünya malına olan bağlılıqdır. Bir insan dünya malına o qədər bağlı olarsa, o hər şeyin onun olmasını istəyər. Qur'an-ı Kerimdə Allah-u Teala buyurur ki, onları imtihan məqsədi ilə verdiyimiz dünya malına gözünü dikmə. Əslində, bu dərk etməz bunu ki, Allah-u Teala birinə mal veribsə və ya bir vəzifəyə sahib olsa, bunlar imtihandır. Hədislərdə də qeyd olunur ki, hədisin birində Peyğəmbərimiz qeyd edir ki, özündən yuxarıya, yəni maddi baxımdan özündən yuxarıya baxdıqda, bir də özündən aşağıya bax. Bəli. Yəni, qoy səndə bu his yaranmasın, bu həsəd hissi yaranmasın. Bəli, şübhəsiz, yəni sahib olduğunu ölçmək istəyirsənsə, hər zaman olmadığın tərəflərə deyil, sənin olduğun və başqasının olmadığı tərəflərlə müqayisə etdiyində Allah şükr etməlidir hər bir mömin. Yəni, şimdi bu tərəf belə. Qeybətə gəldik desə, qeybətdə də insanların yenə səmimiyyətsizliyindən qaynaqlanan bir problem var. Güvənsizliyindən qaynaqlanan bir problem var. Quran-ı Kerimdə
Hucurat suresinde biz bunu qeyd etməliyik. Qeybət məsələsi açıq bir şəkildə qeyd olunur. Burada Allah Teala müminləri zənnən çəkinin. İşdəni bu qatiran min Allah. İnnə bazı zənni ithmun. Çünki bəzi zənnlər, gümanlar günahdır. Və la təcəssəsu, təcəssüs etməyin. Yəni insanların gizli qüsurlarını araşdırıb ortaya tökməyin. Və la yağta bağlıqun bağla. Bir-birinizin də qeybətini qırmayın. Sonradan bunun nəticəsini də heç içinizdən birisi ölü qardaşın ətini yeməkdən xoşlanar mı deyərək bunu tamamlayır. Yəni, çox ağır bir bənzətmədir. Çox ağır bənzətmə bu zən, bir yəni mümin qardaşına qarşı güvənsizlikdən qaynaqlanan zən və gizli ola biləcəyi varsa onu ortaya çıxartmaq bir də günah, qeybət etmək. Bunlar üçü də qarşı tərəfə olan güvənsizliyin qaynağı, güvənsizlikdən qaynaqlanır. Ona görə də istər qeybət olsun, istər həsəd olsun. Bunların əxlaq, yəni səbəbi, ən önəmli səbəbi bir, qeyd etdiyiniz kimi səmimiyyətsizlik, yəni iman zəifliyi, daha sonra da əxlaqi problemlər, əxlaq zəifliyi. Bunlar şimdi deyər, bu tərəfi. Fəsada gəldikdə isə, bayaq tərifini verdiyimizdə, həsədlə əlaqədar tərifini verərkən, ustadlar demişdilər ki, məsələn, Rağib Əl-İsfahani bunun tərifini verərkən qeyd edir ki, insanın o arzuya girməsi, yəni qarşı tərəfin sahib olduğu imkanın onun əlindən çıxıb özünə qayıtması, onda özündə olması və bunun üçün cəhd etməsi. Bunu tərifində belə vermiş, amma bəzi ustadlar da qeyd edirlər ki, xeyr, bu cəhd əslində həsədin nəticəsidir. Yəni, fəsadıdır. Yəni. Fəsadıdır. Və bu fəsad nədir? Onun üçün cəhd etməsi. Bir insan neynə bilər? Məsələn, sahib olduğu birinin bir yaxşı maşını var. Buna qarşı bir həsəd hissi var. Neynə bilər? Ya ona bir tələ quraraq onun malının əlindən çıxmasını çalışar, ya da ən azından məndə yoxdursa onda da olmasın deyə o maşına bir zərər verər. Allah pis sözün açıq ucadan deyilməsini sevməz. Yalnız zülm olunmuş şəxslər müstəsnadır. Allah hər şeyi eşidəndir, biləndir. Nisa surəsi 148-ci ayə. Bəzən cəmiyyətlər də həsəd xəstəliyinə tutulurlar. Yəni, tək insan deyil, cəmiyyətlər də həsəd xəstəliyinə tuturlar ki, biz bunu mənfur qonşularımızın timsalında gördük. Çünki tarix boyunca onlar bizdə olan bu məziyyətlərə, torpaqlarımıza qarşı həsət hissi ilə yanaşıblar və bu həsət hissi onları sövq edib müharibələrə, onları sövq edib qan tökməyə. Amma nəticəsi nə olub? Nəticədə yenə özlərinə zərbə dəyibdir. Və buna görə də mən istərdim həsədin müalicəsi haqqında bəhs edək. Həzrəti Əlidən Əl-Əlisamdan belə bir hədis oxumuşdum. Paxıl adam olmaz. Yəni, heç bir yerə əli çatmaz paxılın. Bəli. Çünki həmişə onun bunun paxıllığını çəkən bir adam bəlkə də zamanı olmaz özü üçün yaxşı şeylər eləsin. Və bu xəstə yəni, işi gücü başqalarının paxıllığını çəkməkdir. Ona görə də özü nəsə bir iş görmək üçün can atır. Bəli. Bu mənfur qonşularımız üçün birə-bir bir nümunədir. Nümunədir. Çünki bizim paxıllığımızı çəkməkdən özlərinin üçün vaxt tapa bilmirlər ki, özlərinə bir gün alasınlar, inkişaf eləsinlər. Və bunun nəticəsi belədir. Bəli, paxıllığın və ya yəni bu əxlaqi rəzilətin müalicəsi, ümumiyyətlə, ən önəmli müalicəsi insanlarda iman hissinin, yəni ən önəmli tərəfi marifləndirmədən keçir. Yəni bu cür elə bir şeydir ki, siz bunu zorla döyərək tərbiyə edə biləcək bir məsələ deyildir. Yəni, insanı marifləndirmə yolu ilə tərbiyə etmək lazımdır ki, burada da birinci yol insana sağlam imanın verilməsi. Çünki insan Allaha sağlam bir şəkildə güclü bir imanla bağlı olarsa, o dərk edəcək ki, dünyanın Allah Taalanın bu dünyada var etdiyi bütün bu nemətlərin nə şəkildə, kimə necə veriləcəyi haqqında özündə bir əminlik yaranar və başqasına verdiyi, xüsusən bayağı qeyd etdiyim kimi Taha surəsinin 131-ci ayəsində Allah Taalanın vurğuladığı kimi Allahın imtihan üçün verdiyi nemətlərə qarşı sən ona göz dikmə ayəsi əslində bu onu göstərir ki, bir mümin sağlam bir imana sahib olarsa, Allahı yaxşı dərk edərsə, bu başa düşəcək ki, məsələ nə yerdədir? Bütün bunlar Allahın imtihan üçün verdiyi şeydir.
Hazreti Peygamber sallallahu aleyhi ve sellem belə buyurmuşdu: Həsəddən uzaq durun. Çünki necə ki atəş odunu yandırıb yox edir, eləcə də həsəd yaxşı əməlləri yox edir. İnsan dərk etsə əgər, istər verilən vəzifə, istər sahib olunan dünya malı, bunların hamısı bir hesabı vardır. Çünki bir əmanətdir. Əmanət də ən ağır, əmanətə xəyanət də İslamda ən ağır günahlardan birisidir. Münafiqlik əlamətidir. Ona görə də insan bu davranışdan başa düşməlidir ki, əgər bugün Allah Taala ona o yükü verməyibsə, mütləq bunda bir səbəb vardır, bir hikmət vardır. Çünki əgər o yükü ona verdikdən sonra o həmin insan əməlləri ilə cəhənnəmlik olacağını nəzərə alsa, yaxşı ki, verməyib deyə düşünəcək. Onun üçün də insan elə bir varlıqdır ki, Quran-ı Kerimdə buyurur ki, dua edər, xeyrə dua etdiyini düşünər, amma əslində şərrə dua edər. Çünki onun üçün xeyir və ya şərin nə olduğunu tam dərk etməyə bilər. Bu nöqtədə çünki Allah Taala bunu daha yaxşı bilir. Buna görə də insanları başa salmaq lazımdır ki, əgər Allah Taala birinə bir nemət veribsə, bir də bir duyğu hissi də insanların qəlbinə yerləşdirmək lazımdır. Quran-ı Kerimdə Allah Taala buyurur ki: "Və ən leysə lil insani illə məsə." İnsan ancaq çalışır. Çalışması vardır. İnsan gərək cəhd etsə, əgər bir şeyi əldə etmək istəyirsinizsə, bunun üçün çalışmalısınız. Çalışırsansa Allah Taala da heç kəsin zəhmətini bada verməz. Allah Taalanın Rəhman sifəti bu deyilmi? Rəhman sifəti bu dünyada inancından asılı olmayaraq zəhmət çəkən hər kəsə Allah Taala verər. Ona görə də insanlara bu duyğunu aşılamaq lazımdır. Aşılarsaq əgər, inanıram ki, bu həsəd duyğusundan qurtularlar. Qeybətə gəldikdə isə, qeybət məsələsində də eyni şeyləri danışmaq olar. Marifləndirmək yolu ilə insanları başa salmaq lazımdır ki, birinin arxasında danışdığınız zaman sizə günahdan başqa heç bir şey yoxdur. Çünki o insan bunu eşitmir, xəbəri yoxdur. Məqsədiniz düzəltməkdirsə, düzəltməyin yolu da bu deyildir. Bu deyil. Ona görə də ən yaxşısı yenə də sağlam bir iman, yaxşı bir əməl və insan bunu düşünməlidir. Quran-ı Kerimdə Allah Taala buyurur ki, Qələm surəsində olsa gərək yanılıram, düzəldin, onlar bilmirlərmi ki, Allah görür. Bəli. Allah görür. Yəni, insan əgər bütün əməllərini Allahın nəzarəti altında olduğunu dərk etsə, o zaman bu cür şeylərdən çəkinər və ya ən azından bunun günah olduğunu dərk edər, bunun üçün cəhd edər. Və bir də Aslan müəllim, marifləndirmədən danışdınız. Mənə elə gəlir ki, marifləndirmənin birinci yolu ailədir. Şübhəsiz. Yəni, ailədə nümunələr görməlidir. Əgər bir uşaq ailədə atasının həsədçi, anasının qeybətçi olduğunu görürsə, o uşaq özü də gələcəkdə böyüyəndə həsədçi, qeybətçi olar. Yox, əgər ata və ana onu çəkindirirsə bu yoldan və ata-anada bu xüsusiyyət yoxdursa, o uşaq da gələcəkdə böyüyəndə istərsiniz onda bu xüsusiyyətlər olmayacaq. Ondan sonra uşaq biraz daha böyüyür, məktəbə gedir və müəllimini görür. Model olaraq müəllimini alır. Və müəllimində də bu xüsusiyyətləri görmədikdə, mənə elə gəlir ki, şəxsiyyət kimi formalaşandan sonra insanda artıq bu mənəvi xəstəliklər olmaz. Bu qeyd etdiyinizdə üstünə gəlsə, yəni insanlara biz təlqin etsək ki, Allah Taala qeybəti və həsədi haram buyurubdur, Allah tərəfindən bunlar xoş qarşılanmır və insanın özünə də zərərdir. Onda mənə elə gəlir ki, belə bir şəxsiyyətdə biz bu mənfi xüsusiyyətləri İslam əxlaqındakı deyimlə rəzillətləri görmərik. Aqib bəyim, çox gözəl vurğuladınız, amma bir nöqtəni də qeyd edin. Ümumiyyətlə, insan fitrətən pak doğar, təmiz doğar, dünyaya gələr. Hədisdə də buyurur Allah Rəsulu və daha sonra ətrafı onu inanc baxımından, istər əməl baxımından şəkilləndirir. Bu, bilinən bir şeydir və qeyd etdiniz daha sonra məktəbdə, ətrafda. Amma bir də bir problem daha var. Məsələn, bəzi insanlarımız var, əslində özü qeybət etmir və ya həsədçi deyilir. Ancaq onun yanında birisi bunu etdiyi zaman buna bir reaksiya göstərmir. Əslində, biz əgər yanımızda bir insan bunu eləyəndə, biz buna reaksiya göstərsək, mənfi reaksiya gedir, bu olmaz, düzgün deyil, xaiş edirəm mənim yanımda bunu eləmədi desək, mən düşünürəm ki, bu cür şeylərdə, yəni sizin ən azından o insan sizin yanınızda bunu etmiş olmaz. Yəni bu şəkildə də bir bu mənəvi xəstəliyin müalicəsində bir yol olaraq düşünürəm, yəni bu da bir yoldur. Ona görə bəli, qeyd etdiyiniz kimi, ailə, çünki ailə hər şeydir, hər şey ailədən başlayır. Uşaq hər şeyi atasından, anasından görür, bəli. Və ilk tərbiyə, bütün şeylər ailədən başladığına görə
uşağı gördüğüne göre əməl edir. Yani məşhur bir alimi bir söz var, deyir, onlara tərbiyə verməyin. Sadəcə onlara yaxşı davranış göstərir. Siz böyle doğru davranın, onlar sizin onsuz da nümunə göstərəcəklərdir. Aslan Məhəm, çox təşəkkür edirəm. Sağ olun. Mən təşəkkür edirəm, sağ olun. Əziz tamaşaçılar, qeybət və həsəd insanı daxilən tükətən iki mənəvi xəstəlikdir. Bu mənəvi xəstəliklərdən uzaq durmaq diləyi ilə Allah'a emanet olun.